Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye'de baş vermiş zelzeleden sonra ürək dağlayan görüntülər yayılır. Oxu24.com haber verir ki, Kahramanmaraş'ın Elbistan semtinde qeydə alınan görüntülərdə ana övladları üçün hadisənin ağırlığını göstərən şəxsdən uşaqlarımı çıxarın, lütfən, deyə kömək istəyib. Görüntülərdən məlum olur ki, evlər uçub, azyaşlı uşaqlar dağıntılar altında qalıb. Sözgedən videonu təqdim edirik.